Baxın, bugün isə artıq Azərbaycan Respublikasının çox dəyərli sənətkar kimi Ali Baş Komandanın qarşısına çıxışı. Bu, mən düşünürəm ki, hər günümüz bir tarixdir artıq. Orada bizim bundan sonra Qarabağda yaşadığımız hər gün bir tarixdir. Çünki əsbətində çox olmuşuq. Əvəzi olmaz bir tarixdir. Bəli, bəli. Və biz doğrudan xoşbəxt bir xalqdır. Yəni, bir xalq olaraq, millət olaraq bir xoşbəxt bir xalqdır ki, bu cür xalqdır. Və bir avasitə xoşbəxt bir ölkəyi xalqdır ki, bizim bu cür liderimiz var, prezidentimiz var. Həm işini mükəmməl bacaran, bilən və dünya çapında sözünü deməyi bacaran və sadə, səmimi xalqını sevən, xalqının hər bir vətəndaşının xoşbəxt firavan yaşamağını ürəkdən istəyən, hər bir vətəndaşı ilə ayrı-ayrılıqda maraqlanmaq istəyən, görün necə yaşayır, necə yaşayır, bu cür xoşbəxtçiliyi Allah bizə bəxş edir. Hı. Mən 90-cı illərdən ağlım kəsəndən Azərbaycanımızın hər gününü əlbəttə ki gözümün qarşısındadır. Hı. Nə edim, bir şey deyəcəm, çox vaxtınızı almayacağım. Biz bax orada dayanmışıq, oxuyuruq, bir his gəldi mənim ürəyimə. 8-9 yaşında həmən yerdən didərgin bir vəziyyətdə aç, susuz, ayaqyalın, toz, torpaq içində anamın əlindən tutmuşam, atam yoxdur, harada da Allah bilir. Didərgin bir vəziyyətdə oradan qaçırıq, qovuluruq. Amma bugün Cənab Ali Baş Komandanla, prezidentimizlə, ziyalılarımızla, ordumuzla həmən o qovulduğum, didərgin olduğum yerdə dayanmışıq. Oradan mesajlarımızı hələ göndəririk bizim qanımızı içməyə hazır olan o teröristlərə. Bu doğrudan da böyük bir tarixdir, böyük bir zəfərdir. Amma bu zəfəri, bu tarixi, bu şanı, şöhrəti, bu xoşbəxtçiliyi Azərbaycan xalqına çox görməsin. Və əlbəttə ki, bütün şəhidlərimizin qarşısında baş əyirik. Şəhid analarımızın o gözlərdən axan hər damla yaşa canımız fəda olsun, qurban olsun. Heç bir zaman tarix boyu nə körpələrimiz, nə orta nəsil, nə yaşlı nəsil şəhid analarımızı unuda bilməz, onların haqqını qaytara bilmərik. Hər zaman onların qarşısında qol bağlı qul kimi durmağa hazırıq. Şəhid analarımız. Biləsiniz ki, bütün övladlar bir dəyərli əmimiz var, əmi deyək, müraciət edirik Elman əmiyə, hansı ki, iki övladını itirib. Bəhram və İman qardaşları iki övladını itiribdir. Tez-tez görüşürük, zəhləşirik, bir yerdə oluruq, o şəhid atası, anası ki var, onlara canımız fəda olsun. Deyirəm ki, Elman əmi deyirəm, iki evlat şəhid oldu sizdən, ailənizdən. Amma 2 milyon evlat kazanmışsınız. 2 milyonlarla evlat, doğrudan da aksaqlarımızla dəfələr onun sözü artıq belə böyük bir fəxrlə deyir ki, doğrudan da həqiqətən elədir. Mən 2 evlat vətən yolunda verdim. 2 milyon mənim evlatlarım var. Gündə yalan olmasın deyir, mənə bəlkə də bir yüzlərlə evlatlarım zəng edir, yanıma gəlirlər, maraqlanırlar. Əlbəttə, çox şükürlər bu günümüzə. Allah bu xoşbəxtçiliyi yenə deyirəm, bizlərə çox görməsin. Vətənimizin hər torpağı, hər daşı, hər qayası hər zaman azad, firavan, xoşbəxt. İnşallah inkişaf eləsin. Bizim verilişimizin sonunda 3 dəqiqə var. Xudayar təsnifi ilə bitirək mi? Əlbəttə, çox güzel olur. Evet, tamaşaçılar, Xudayar təsnifi ilə yekunlaşdırırıq verilişimizi. Yaşıdır insan çınar, nazar vətən yaşıdır. Şair sarmaz.
Yaşa, yaşa.